Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində əsas məsələ talk show'suna baxırsınız. Artıq kütləvi informasiya vasitələrindən sizə məlumdur ki, ölkə prezidenti Müzəffər Ali Başkomandanımız Brüsseldə səfərdədir. Orada dövlətimizin rəhbərinin bir sıra görüşlər keçirəcəyi, o cümlədən ittifaqın rəhbərliyi ilə, konkret olaraq prezident Şaril Mişel ilə görüşünün olacağı gözlənilir. Buna paralel olaraq onu da qeyd etmək lazımdır ki, Ermənistanın baş naziri də Brüsseldədir və Ermənistanın baş naziri ilə görüş də olacaq və əlbəttə ki, bu görüş ətrafında da müxtəlif mülahizələr səsləndirilməkdədir. Gözləntilər nə ola bilər? Bilirik ki, məhz Brüssel görüşü ərəfəsində Ermənistanda müxalifətin mitingi təşkil olundu. Əslində, buna bir şov da demək daha düzgün olardı. Teatrlaşdırılmış bu miting deyilən toplantıda Azərbaycana qarşı da müəyyən mənada hansısa şərtlərin irəli sürülməsinə cəhdlər göstərildi. Çox ciddi siyasi müşahidəçilər bu mitingində elə Paşinyanın özü tərəfindən şov xarakteri vermək üçün hansısa belə deyək, təzyiq şovları yaratmaq üçün təşkil olunması haqqında da fikirlər səsləndirməkdədir. Bugün proqramımızda bu məsələləri geniş şəkildə qonaqlarımızın iştirakı ilə müzakirə edəcək. Beləliklə, əsas məsələnin qonaqları. Azərbaycan parlamentinin deputatı Hikmət Babaoğlu, Sahil İskəndərov politoloq bugün qonaqlarımızın sırasındadırlar. Eyni zamanda Türkiyədən də bağlantımız olacaq. Daha bir qonağımızı da gözləyirik, Cavanşir Feyziyevi parlamentimizin digər deputatını. Amma mən təklif eləyərdim ki, Hikmət müəllim sizinlə başlayaq proqramımıza. Bu görüşlərdən nə gözləmək mümkündür? Bilirik ki, həm Avropa İttifaqının rəhbərliyi ilə, o cümlədən Şaril Mişel ilə görüş olacaq. Eyni zamanda Ermənistanın baş naziri Nikol Paşinyanla da dövlətimizin rəhbərinin görüşünün olacağı gözlənilir. Buyurun, söz sizdədir. Əlbəttə ki, hər şeydən öncə qeyd eləmək lazımdır ki, Azərbaycan qalib tərəf kimi Brüssel görüşünə də yaxşı hazırlaşıbdır. Bütün geostrateji şərtləri öz lehinə təmin edərək gedir. Yəni, masa ətrafında çox güclü oturacaqdır. Bu, hər şeydən öncə onunla izah olunur ki, bu cür görüşlərə hazırlıq ərəfəsində daima Ermənistan müəyyən manipulyasiyalar edərək diqqəti özünə çəkməyə çalışır və Azərbaycanın əlini zəiflətməyə çalışır. Ancaq biz bilirik ki, bu fürsətlər, daha doğrusu ermənilərin bu cür hərəkətləri, təxribatlı hərəkətlərinin hər biri Azərbaycan tərəfindən növbəti bir fürsətə çevrilir. Biz bilirik ki, görüşə bir xeyli qalmış Fərux kəndi və Fərux dağı ətrafında müəyyən provokasiyalar oldu. Azərbaycan dərhal öz suveren ərazilərinin bir hissəsində də yenidən suveren hüquqlarını bərpa etdi. Eyni zamanda bilirik ki, bir gün əvvəl Tovuz istiqamətində Azərbaycanın məntəqələri hücuma məruz qaldı, daha doğrusu atəşə tutuldu və Azərbaycan bunu da susturdu və nəhayət ermənilərin manevr edəcək əsas sahələrdən biri də daxili revanşistlərlə siyasi manipulyasiya edərək bir növ görüşü təşkil edənlərə və görüş iştirakçısı olan ikinci tərəfə, yəni Azərbaycana müəyyən mesajlar verməkdən ibarət idi. Bu məsələdə siz qeyd elədiniz artıq. İlk dəfə idi ki, Paşinyan öz siyasi karyerasında radikal və revanşistlərlə bir növ təmas qururdu. Yəni, onların İrəvanda miting keçirməsinə özü şərtlər yaradırdı ki, Brüssel görüşündə, Avropanın paytaxtında bunu siyasi mesaj kimi Azərbaycana ötürsün və dünya ictimaiyyatına ötürsün. Güya ki, hazırki şərtlər içərisində sülh danışıqları aparmaq üçün ən münasib siyasətçi ilə Paşinyandır. Əks təqdirdə baxın, nə baş verir Ermənistanda, mitinglər baş verir. Əgər radikallar və revanşistlər hakimiyyətə gələrlərsə, daha regionda vəziyyət daha da gərginləşə bilər və beləliklə danışıqları aparmaq daha da çətinləşə bilər. Ona görə də mən düşünürəm ki, təsbit doğrudur ki, bu bir ssenariyədə əvvəlcədən düzülmüş. Bununla bağlı ayrıca danışacaq, geniş danışacaq. Amma Brüssel səfərindən gözləntilərimiz nə ola bilər? Bax, istərdik ki, bu suala cavab verəsiniz. Mən düşünürəm ki, ciddi əsaslı gözləntilər içərisində girmək olmaz. Çünki görüşdən bir qədər əvvəl, hələ mart ayının əvvəllərində Antalya Diplomatik Forumunda Azərbaycan 5 baza prinsip irəli sürməklə öz prinsipial mövqeyini ortaya qoyubdur və bəyan edibdir ki, sülh danışıqları yalnız və yalnız bu şərtlər qəbul ediləcəyi təqdirdə mümkündür. Bu 5 prinsipin hər biri BMT nizamnaməsinə uyğundur, beynəlxalq hüquqa uyğundur və Helsinki yekun aktına uyğundur. Ancaq həmkarınız gəlib bugün proqramımıza, Cavanşir Feyziyev, onu da salamlamaq istəyirəm. Hoş gəlmişsiniz. Çox gözəl. Ancaq nədir məsələ?
Görüşə gedən dəqiqələrə qədər belə biz gördük ki, Paşinyanın mövqeyi tərəddüdlüdür. Bəzən yaxşı, müsbət impulslar ötürür müxtəlif Paşinyanın komandasında olan siyasətçilər, bəzənsə bundan imtina edirlər. Ona görə də mən düşünürəm ki, belə tərəddüdlər içərisində qərar vermək çətin olacaq Paşinyan üçün və konkret nəticənin əldə ediləcəyini Brüssel görüşündən proqnozlaşdırmaq düşünürəm ki, doğru olmazdı. Amma hər halda mövqelərin yaxınlaşdırılması cəhdləri mümkündür ki, bu da gələcək danışıqlar üçün yaxşı bir zəmin yarada bilər. Bəli. Canişim, mən sizə söz vermək istəyirəm. Biz Avropa İttifaqı ilə əlbəttə ki, yüksək səviyyəli münasibətlərimiz var. Bilirik ki, orada da proqramın əvvəlində qeyd etdik bu barədə. Prezidentimizin ittifaqın rəsmləri ilə görüşləri nəzərdə tutulub. Həm bu görüşlərdən, həm də Hikmət müəllimə verdiyim sualı sizə də təkrar eləmək istəyirəm. Ümumiyyətlə, Brüssel görüşlərindən nə gözləyə bilər ki, o cümlədən Ermənistan baş naziri ilə həmin o nəzərdə tutulmuş görüşdən? Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlər həmişə yüksələn xəttlə inkişaf edib və bugünkü vəziyyətdə xüsusilə Avropa İttifaqı ilə Azərbaycan arasında daha sıx əlaqələrin yaranmasına ehtiyac var. Bu, əlbəttə, Rusiya ilə bağlı məsələlərlə birbaşa bağlıdır. Bilirsiniz ki, Avropa İttifaqı Rusiyaya qarşı artıq bir neçə mərhələdə sanksiyalar qəbul edib və sonuncu sanksiyalarda hətta Rusiyadan təbii resursların alınmasına qadağa qoyulması da nəzərdə tutulur. Artıq bir neçə ölkə Rusiya qazından imtina edib, Avropa İttifaqının üzvü olan ölkələr. Bugün də açılandı ki, kömürdən imtina edib. Həmçinin daş kömür almaqdan və gələcəkdə digər Avropa İttifaqı üzvlərinin də bu təşəbbüsə qoşulacağı heç şübhəsizdir. Yəni, onlar da Rusiyadan təbii qaz alışını dayandıra bilərlər və bu zaman Azərbaycanın Avropa İttifaqı üçün əhəmiyyəti daha da yüksəlmiş olur və bu, ümumiyyətlə, əvvəldən də yeganə alternativ yanacaq mənbəyi olaraq, enerji mənbəyi olaraq Azərbaycan Avropa İttifaqı üçün xüsusi əhəmiyyət kəsb edirdi. Lakin bugün Avropada formalaşmış Rusiya-Ukrayna hadisələri nəticəsində, bu hadisələrin zəminində formalaşmış vəziyyət Avropa İttifaqı ilə Azərbaycanı daha da yaxınlaşmağa sövq edir, daha da sıx əməkdaşlığa sövq edir. Bu baxımdan Azərbaycan həmişə olduğu kimi, bugün həmişə olduğundan daha artıq Avropa İttifaqının maraq dairəsindədir və ona görə bu Avropa İttifaqı da Cənab Prezidentin keçirəcəyi görüşlər əminəm ki, Azərbaycan dövləti üçün çox maraqlıdır və çox əhəmiyyətlidir. Digər tərəfdən xüsusilə Ermənistan baş naziri ilə orada görüşün təşkil edilməsi. Ona keçməmişdən öncə, Cənab, mən bir remark olaraq bu sualı vermək istəyirəm sizə. Əslində, biz illərlə nə deyirdik? Azərbaycan etibarlı tərəfdaşdır. Bəli. Enerji resursları məsələsində siyasəti, belə deyək, necə deyərlər, ortalığa qatmır. Yəni, hər məsələni ayrı-ayrı tutur. Bu cür idi, elə deyəm, xarici siyasətimizin əsas istiqamətlərindən biri bu idi. İndi qarşı tərəfdə açıq aydın, apaydın, necə deyərlər, bunu görür. Elə deyirmi? Bəli, şübhəsiz. İndi bu Rusiya-Ukrayna hadisələri ilə bağlı dünyada beynəlxalq münasibətlərdə çox böyük transformasiyaların baş verməsi gözlənilir. Və o cümlədən Avropa İttifaqının əvvəlki prioritetləri dəyişərək daha başqa istiqamətlərə doğru öz siyasətini yeni istiqamətlərini müəyyən edəcəyi istisna deyil. Və bu baxımdan da Azərbaycan Avropa İttifaqı ilə əməkdaşlığı daha da genişləndirmək imkanları əldə edir. Ümumiyyətlə, Azərbaycanın Avropaya təqdim etdiyi istər nəqliyyat kommunikasiyaları olsun, Qərb-Şərq arasında, Şimal-Cənub arasında, istər enerji resursları olsun, bugünkü Avropa Birliyinin özünün düşdüyü ağır vəziyyətdə Azərbaycan Avropaya daha çox lazımdır, daha çox faydalıdır və Azərbaycan da həmişə olduğu kimi etibarlı tərəfdaş statusunda yenə də Avropa İttifaqı ilə əməkdaşlığını davam etdirəcək. Buna heç şübhə yoxdur və bu baxımdan Brüsseldə keçiriləcək görüşlər şübhəsiz ki, Avropa-Azərbaycan əməkdaşlığına hansısa yeni bir tövbələri vermək imkanındadır. Ermənistan baş naziri ilə görüş haqqında nələr deyəmək? Ermənistan baş naziri ilə görüşə gəlincə, mən düşünürəm ki, ümumiyyətlə, Ermənistan və Azərbaycan rəhbərləri arasında görüşlər nə qədər intensiv olarsa, qarşıda duran məsələlərin həlli də bir o qədər sürətlənmiş olacaq. Və Charles Michel'in təşəbbüsü ilə bu artıq ikinci dəfədir ki, iki ölkə rəhbərinin görüşləri təşkil olunur. Bu da
Bu dəfəki görüşün çox güman ki, şübhəsiz ki, əsas gündəliyi məhz sülh müqaviləsi ilə bağlıdır. Çünki Azərbaycan müharibə başa çatdığı gündən etibarən bəyan edib ki, biz sülh müqaviləsi bağlamalıyıq iki ölkə arasında və bir dəfəlik bu düşmənçiliyə son qoyulmalıdır. Və Ermənistan uzun müddət tərəddüd etdikdən sonra və bu tərəddüdün səbəbləri də əslində aydındır. Çünki müharibədən sonraki vəziyyət Ermənistanda hələlik Ermənistan hakimiyyətini hər hansı bir addım atmağa imkan vermirdi. Artıq son həftə ərzində demək olar ki, bir sıra... Onların səmimiyyətinə inanırsınızmı? Yəni, belə deyək, bu nə deməkdir? Bax, burada danışıldı, Zahil mən sizə də bu sualı əlbəttə verəcəm. Bu nə deməkdir? Yəni, Brüssel səfərinə gedirsən, bir ciddiyyətin olmalıdır və süni surətdə bunu, belə deyək, bunu başa düşmək üçün elə də böyük siyasi savada malik olmaq lazım deyil. Nə deməkdir İrəvanda düşmən adlandırdığın, cinayətkar adlandırdığın, cinayət işi açdığın həmin o Serjiklə birləşib bir miting kestirirsən və dünyanın gözünə kürü fürmək istəyirsən ki, güya mənə təziklər var. Bunu belə görürsünüzmü siz də? Yəni, bu artıq bu ölkənin səmimiyyətsizliyinin və mahiyyətsizliyinin göstəricisi deyilmi sizə görə siyasət mənasında? Bu, ümumiyyətlə, artıq köhnəlmiş bir metoddur. Bu, hamıya çox yaxşı bəllidir. Xüsusilə, əgər görüş Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in təşəbbüsü ilə və dəvəti ilə baş tutursa, güya ki, Paşinyana daxildən təzik olmasını Charles Michel'ə nümayiş etdirmək və ya Azərbaycan prezidentinə nümayiş etdirmək heç nəyi həll etmir. Siyasi ölü ilə birləşib, Serjik Sarkisyanı. Amma bu kimi təzik üsulları... Və deyirlər ki, Ermənistan mətbuatında ona yaxın olan media, bilirsiniz nə yazır? Yeni liderimiz Serjik Sarkisyandır və bunun hakimiyyət yolu açılmaqdadır. Buyurun. Amma bilirsiniz, bunlar boş şeylərdir. Bunlar mövcud duruma heç bir təsir göstərə bilməyəcək hadisələrdir. Bu, bir tərəfdən, əgər siz dediyiniz kimi, ehtimal etdiyiniz kimi, əgər iki tərəfli görüşlərdə, Brüsseldə keçəcək görüşlərdə Paşinyanın mövqeyini bir daha möhkəmlətmək məqsədi güdürsə ola bilər ki, digər tərəfdən də doğrudan da daxili siyasi mübarizə ilə də bağlıdır. Çünki nə vaxt köhnə siyasi hakimiyyət sahibləri yenidən hakimiyyətə qayıda bilərlər? Onlar necə hakimiyyət öz əllərinə keçirə bilərlər? O vaxt ki, Paşinyan hansısa ciddi bir siyasi addım atmış olsun. O siyasi addımın nədən ibarət olmağından asılı olmayaraq, istər bu sülh müqaviləsi olsun, istər başqa bir məsələ olsun, onlar mütləq bundan istifadə edərək Paşinyan hakimiyyətini devirməyə çalışacaqlar. Və o üzdən, burada təkcə Brüsseldəki görüşdə Paşinyanın mövqeyinə güya ki, dəstək vermək məqsədi ilə yanaşıq, eyni zamanda daxili siyasi mübarizə də əsas rol oynayır. Onlar doğrudan da bu vəziyyətdən istifadə edərək Paşinyan hakimiyyətini ən azı zəiflətməyə çalışacaqlar. Amma bütün bunların Azərbaycan və Ermənistan hadisələrinin, münasibətlərinin sonraki inkişafına artıq o qədər də təsiri olmayacaq. Halim, siz də elə düşünürsünüz, təsiri olmayacaq, deyir hörmətli millət vəkilimiz. Bir ifadənizə biraz münasibət bildirim, səmimiyyət məsələsinə. Ümumiyyətlə, çox təəssüflər olsun ki, bu bilmirəm, bəlkə bizim səhifimizdir, bəlkə də elə dünyanın səhifidir ki, böyük siyasətdə beynəlxalq münasibətlər sistemində səmimiyyət anlayışı yoxdur. Maraqlar alın. Yox, tam səmimiyyətdə. O, həqiqətən də unikal bir hadisədir ki, unikal bir, belə deyətək, nümunədir ki, Azərbaycan prezidenti, Türkiyə prezidenti kimi adamlar səmimidirlər. Mən sizə tam səmimi deyirəm. Baxın, bu yaxınlarda yenə bildiniz də, bu Rusiya tərəfindən Erdoğan haqqında fikirlər, yəni Azərbaycan prezidenti tərəfindən fikirlər ki, çox nadir liderlər var ki, öz sözlərini açıq deyə bilirlər. Və heç nədən çəkinmədən deyirlər. Əslində elə bu siyasətdə səmimiyyətdir, amma gəlin görək, o müxtəlif oyunlar aparan, elə Ermənistanın özündə, Ermənistanla bağlı oyun aparan dünyanın güc mərkəzləri səmimidirlərmi? Bax, məsələ bundadır. O ki, qaldı... Deyirlər səmimi yaxın. Yox, deyirlər də, indi bizim qoyunlar desin, onlar elə deyir, biz də belə deyirik. Paşinyan deyilən şəxs bugünlərdə, səhv eləmirsə bugün, Birləşmiş Ştatların rəsmisi cənab Blinkenlə danışıqında ona deyir ki, siz, belə deyək, açıq şəkildə Azərbaycana təzik göstərin. Ünvanlı olaraq təzik göstərin, deyir. İndi bunu başqaları ilə də danışıqlarda, başqa liderlərə danışıqlarda da səsləndirir. Sizcə Ermənistan artıq şantajı
daha önə gətirməyib mi öz siyasətində? Yox, Ermənistan əslində şantaj eləmir. Əslində Ermənistan bir qulbeçə kimi öz ağalarına deyir ki, yaxşı da indi biz sizə qulbeçəlik eləyirik bu öz yerində də. İndi axı siz də bir hərdən heç olmasa bizim mənafiyimiz baxımından çalışın. Axı biz sizin sifarişləri yerinə yetiririk çoxunu. Bayaq indi hər iki hörmətli həmkarım dedi, bu bilirsiniz nədən qaynaqlanır? Paşinyan, Sərkisyan, Köçəryan kimdilər Ermənistanda? Yox, Ermənistanın nə vaxt öz daxili və xarici siyasəti Ermənistanda müəyyənləşdirilib? Bəli, bax, həmin o miting məsələsi. Əslində, orada qeyri-adi bir şey yoxdur da, indi müxalifət miting keçirə bilər. Orada qeyri-adi, o da dırnaq arası qeyri-adi olan şey odur ki, yəni Paşinyan öz belə deyək də, öz qanlı bıçaq düşmənlərinin səsləndirdiyi iddiaları da dəstəkləyir. Elnar müəllim, bu eləməz ondan xəbər vermirmi ki, orada nə Sərkisyan, nə Köçəryan, nə Paşinyan, onları heç biri öz oyununu oynamırlar. Onlara xaricdən, kənardan nə gəlir, hansı senari gəlirsə, onu qoyurlar ortaya. Ona görə səmmiyyət məsələsinə gəldikdə, əlbəttə ki, Ermənistanda hansı səmmiyyət ola bilər? Özdə bu, yəni, bu 30 ilin, son 30 ilin məsələsi deyil ki. 100 illiklər boyu götürün, baxaq. Söhbət yalnız Azərbaycandan getmir, ha. Ermənistan hansı öz havadarına və ermənilər hansı yaşadıqları dövlətdə dövlətçilik maraqlarına, dövlətçilik ənənələrinə sadiq olublar. Heç Ermənistan özündə də sadiq deyirlər. Güya Ermənistan öz havadarı neçə illərdir ağası olan Rusiya münasibətdə səmmidir. Onlar həmişə Rusiyanı arxadan vurmağa hazırdılar. Və 80-ci illərin sonu, ötən əsrin 90-cı illərində artıq bunu edirdilər də. Yenə də edirlər. Yenə, yox, indi onda açıq aşkar da meydana dökülmüşlər. Mən yenə deyirəm, uzağa getməyək. Onların qabaqçı katolikosu var. Onların əvvəlki katolikosu yoxudur. Siz yəni həqiqətən ciddi alın. Bunlar şantaj edirlər. Yox, bu şantaj alətidir, amma yenə deyirəm. Bir dövlətin neçə ağası olur? Yox, indi gəlin belə danışaq. Daxı, Ermənistan Amerika Birləşmiş Ştatlarını necə şantaj eləmək? Bəli, bu belə deyirəm, yəni, qulbeçənin ağasına, o bəyək hikmət mənim demişəm, bir mesajıdır ki, siz də bir hərdən heç olmasa biz müdafiə edin də biz, yəni el olsun ki, yəni axı biz sizə nökərsilik edirik, bütün sizin senarilərini keçirdik burada həyata, siz də bizi bir balaca qoruyun. Amma istənilən halda, yenə deyirəm, geosiyasi çox dəyişən elmdir və çox çevik elmdir. Ümumiyyətlə, geosiyasi münasibət, beynəlxalq münasibətlər istəyirəm, çox çevik bir şeydir. Bugün, bəyək hərək həmkarı burada qeyd elədi. Azərbaycanla Ermənistan bir tərəzinin bir gözünə, bir tərəzinin gözünə qoyulası, belə deyək də, çəkilər deyil, bunlar eyni amillər deyillər. Bunlar çox fərqli-fərqli amillərdir. Həmin Blinkində, həmin Bayat Cavanşir müəllim, Hörmət Cavanşir müəllim qeyd elədi, Avropa İttifaqıda, bax bu günün özündə, bax bu dəqiqənin özündə Azərbaycanın əhəmiyyətinin onlar üçün 5-dən 5 minə qalxdığının çox yaxşı fərqindədirlər. Və bu kontekstdə Ermənistan üçün heç nə yaxşı vəd olunmur. Çünki niyə? Ermənistan üzr istəyirəm, ona havadarlıq edənləri çox-çox üzrəm ifadəmə görə bir sağmal inəyə çevirib. Yaxşı, Ermənistan onların hansı birinə bir nəsə bir hansı dividend qazandırıb. İstəyər iqtisadi, istəyər siyasi. Amma Azərbaycan görün, hamıya nə qədər iqtisadi dividendlər qazandırıb. Sözsüz ki, özü də iştirak eləməklə, belə deyək də, qarşılıqlı, səmərəli əsasında iqtisadi əməkdaşlıq təklif edir. Yaxşı, Azərbaycanla münasibətlər onlara çox ilişkilər, çox şey qazandırır. Yoxsa Ermənistan elə kimi görür, deyir, verir. Və ümumiyyətlə, onlarda belə bir psixoloji var ki, bütün dünya bunları dolandırmalıdır. Bax, məsələ bundadır. Əlbəttə ki, orada yenə deyirəm, o siyasi şantaj olsa da çox cılız bir siyasi şantajdır. Bəli. Hikmət əlim, nəsə əlavə eləmək istəyirdiniz? Əlavəm, ondan ibarət edir ki, çox açıq bir sual qoydunuz. Mən düşünürəm ki, elə açıq da cavab vermək lazımdır sizin verdiyiniz suala. Çünki həqiqət bunu tələb edir və ictimai auditoriya bunu tələb edir. Söhbət ondan gedir ki, məsələ bu qədər də sadə deyil. Avropa İttifaqından söhbət gedir, Avropa İttifaqı Şurasının prezidentindən söhbət gedir və Avropa İttifaqına hazırda sədirli eləyən Fransadan söhbət gedir. Yəni, bugün Avropa İttifaqında hakim bir fransız tandemi var, bir, məsələn, birinci tərəf və görüşü onlar təşkil edirlər. Bunu kiçirtmək və yaxud gözəl etmək olmaz qətiyyən. İkinci, biz bilirik ki, görüşdən bir gün əvvəl, yəni dünən, aprel ayının 5-də, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Azərbaycan prezidentinə zəng etdi və eyni zamanda Ermənistanın baş nazirinə zəng etdi və telefon danışığı baş tutdu. Baxın, Azərbaycan prezidentinə danışıqlarda məsələ aydındır söhbət nədən gedir. Amma çox təəssüf ki, Ermənistanın baş nazirindən danışan zaman Amerika Birləşmiş Ştatlarının dövlət katibi ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların mümkün perspektivinlə bağlı söhbət apardı. Bu, xoşa gələn bir şey deyil. Bu, əslində, bayaq səsləndirdiyimiz o təhdid, təhlükədir.
inandırım sizi, bəzən biz çox sadə baxırıq bu məsələlərə. Əgər Azərbaycanın yerinə başqa bir dövlət olsaydı və yaxud bizim liderimiz, Ali Baş komandanımız güclü olmasaydı, diplomatiya müstəvisində, döyüş müstəvisində olduğu kimi, çox asanlıqla kiçik bir Azərbaycan kimi kiçik bir ölkəni alt etmək olardı, məğlub etmək olardı və onun bütün argumentlərini sıfıra çıxartmaq olardı. Ona görə deyirəm, məsələ çox ciddidir. Açıq əgər bu suala cavab axtarılırsa, bir cümlə deyim, yekunlaşdırım. Bugün Avropa İttifaqında önə çıxan fransız tandemi Rusiyanın beynəlxalq proseslərdə iştirakının zəiflədiyi fürsətindən istifadə edərək, Fransa prezidentinin 44 günlük müharibədə və yaxud fransızların ümumi mövqeyini Azərbaycana diktə etməyə çalışacaqlar. Ona görə də məsələ sadə deyil. Biz alışmışıq ki, Azərbaycan prezidenti gedir, qələbə ilə qayıdır, buna görə biz sevinirik. Amma məsələnin başqa tərəfindən ibarətdir ki, Azərbaycan üzərində nə qədər təzyiqlər var və bunu mütləq biz nəzərə almalıyıq. Mən üzr istəyirəm, Hikmət bəlim, dostum Hikmət bəlim sözünə bir əlavə edəyim, Hikmət bəlim. Yəni, bir aponentdir kimi yox, amma bir şey də gəlin nəzərdən qaçmayaq ki. Aponent də ola bilər. Yox, əslində, fikirət, Hikmət bəlim özü siyasi ölümlər doktoru da çox belə məsələdən bizim onçuq diskusiyalarımız olur, mütləq də aponentdir. Amma fikir verdiniz, buna baxmayaraq, Hikmət bəlim, ötən ilin dekabrında keçirilən analoji görüş məhz Azərbaycanın belə deyək də haqlı mövqeyinin təsbiti ilə yekunlaşdı. Bax, yenə deyirəm, mən də sizi kimi düşünürəm ki, belə görüşlərə çox böyük ümidlər bağlamaq lazımdır. Amma istənilən halda o dəfəki görüşün nəticələri, bu cütəfiki görüşün də heç olmasa ən azı elə bir çərçivədə keçirilənə ümid verir. Bax, onu cavab verək bərabər. Dedik, cənab prezidentin, bəli. Burada mən həmin o reallığı bizim üçün yaratmış liderimizdən təklif eləyərdim ki, bir iqtibasa baxaq. Siz dediniz ki, ATƏT-in Minsk qrupu çərçivəsində belə deyək, danışıqlar bərpa olunsun, bu istiqamətdə müzakirə aparılsın. Bəli, deyilir, amma bizim prezidentimizi dinləyək, bir iqtibasa baxaq, sonra həmən yenə davam edəcək. Buyurun. Hər dəfə münaqişə ilə bağlı mən hansısa məsələyə toxunanda həmişə deyirdim, Ermənistan-Azərbaycan Dağlı Qarabağ. Heç vaxt Ermənistan-Azərbaycan demədən Dağlı Qarabağ münaqişə sözünü işlətməmişəm. Onda səbəbi var. Belə-belə deyil. Və müxaribə başa çatandan sonra, münaqişə öz həlini tapandan sonra, əlbəttə, Dağlı Qarabağdan danışmaq yersizdir. Və ona görə mən demişəm ki, Azərbaycanda belə bir ərazi vahidi yoxdur. Əgər kiminsə bu söz xoşuna gəlirsə, mən etiraz eləmirəm. Geçsinlər öz ölkələrində Dağlı Qarabağ adlı bir vilayət yaratsınlar, yaxud da ki, bir rayon adlandırsınlar, ya cümhuriyyət yaratsınlar, onların işidir. Amma Azərbaycan ərazisində Dağlı Qarabağ adlı inzibati ərazi yoxdur. Status məsələdə həmçinin. Mən müharibə başa çatandan sonra, noyabrın 10-da, statusun yerini göstərmişdim. O hələ oradadır. Və orada qalacaq. Yana-yana. Əbədi. Ona görə bu məsələ ilə də bağlı başqa fikir ola bilməz. Bəli. Salim əlim, bax, belə bir sual verim sizə. Paşinyanın bil vasitə təşkil etdiyi o dırnaqarası güya müxalifətdə onların toplantısında müəyyən tələblər olub, 11 tələb olub. Onlardan biri bilirsiniz nədir? Deyirlər ki, Azərbaycan daxilində bu dırnaqarası artsaq adlandırırlar. Halbuki o artsaq sözü də ərsaqdır əslində, heç bunlara aidiyyəti yoxdur. Artsaqın hər hansı statusunu istisna etmək. Sizə bu statusu verən varmı ki, siz bunu istisna edirsiniz? Hətta. Elə deyilmi, Salim əlim? Bizim rəhbərimiz mövqeyini ortalığa qoyub, dövlətimizin mövqeyi var. Elnar müəllim, mən ümumiyyətlə belə bir şey deyərdim də, baxın. İstənilən bir, əsələn, o problem həll olunub. Yəni, o münaqişə, post-münaqişə dövründə və yaxud da ki, o problemin, belə deyək də, gələcək, yəni o qalıqlarının və yaxud da ki, tamamilə bütün o problemli məsələlərin aradan qaldırılması üçün bir yol xəritəsi olur da, hansısa bir baza sənəd olur. Məsələn, gəlin belə deyək də, biraz tarixə gedək, yalnızca gəlisə, Dağlıq Qarabağ adlı münaqişənin vaxtı ilə, həlli ilə bağlı Madrid prinsipləri qoyulmuşdu ortaya. Sonra qoyuldu yenilənmiş Madrid prinsipləri. 44 günlük müharibənin nəticəsi olaraq 10 noyabr 3 tərəfli bəyannamə imzalanıb. Və həmin o bəyannamənin müddaları, bax, əslində post-münaqişə dövründə bütün regional və yalnız Azərbaycan-Ermənistan yox, ümumiyyətlə götürəndə regional belə deyək, problemlərin çözülməsi həlli istiqamətində
bütün müddalar orada öz əksini tapıb. Əgər bu yol xəritəsidirsə, həmin üç tərəfli bəyanname, yəni bir baza pini, baza sənədidirsə, yaxşı, o baza sənədində bir göstərsinlər görək, harada var orada, Arçaq mı deyək, Qarabağ mı deyək status məsələsi. Elə adı Qarabağdır. Qutar yox orada, yəni heç konkret ümumiyyətlə o məsələ yoxdur. Yəni, Madrid, yenə deyirəm, əgər Madrid prinsiplərində yalnızca gəlirsə, var idi ki, bu və son nəticədə Qarabağın status məsələsi. Yəni, bunu da Ermənistanın o vaxt ağlı olsaydı və yaxud da ki, Ermənistanın havadarlarının ağlı olsaydı, əslində o vaxt onlar üçün ən mükəmməl sənəd o idi. Görürsünüz, bu öz çox bilmişdiklərinin, o bir söz var, edir, çox yəni quş deyir, dimdiyindən sonra düşər. Məsələ bundadır ki, buna getmədilər, Azərbaycan həll elədi, indi Azərbaycan bu qaydada həll elədi. İndi həmin vaxtdan sonra, 44 günlük müharibədən sonra bir neçə dənə üç tərəfli bəyannamə olub. Elə yeri gəlmişkən, bayaq dediyimiz kimi, ötən ilki Brüssel görüşü, ondan əvvəlki Soçi görüşü, bilirsiniz nə qədər. Hansı bir sənədi göstərsin ki, Ermənistan tərəfi, orada hansısa o Qarabağdakı ermənilərin statüsü ilə mi bağlı, ya nə bilim orada ermənilərin gələcək həyatı ilə bu bağlı, nə bilim Arçaq deyirlər, nə deyirlər, orada hansı bir şey. Yəni demək istədim odur, bilirsiniz necədir? Belə deyək, bax, məsələn, tutaq ki, müəyyən məsələlərin həllində, istər Azərbaycan, istər müəyyən dövlətlər, həmişə nəyə istinad deyirlər? Beynəlxalq müstəvidə baza sənədi BMT-nin nizamnaməsi, bir də məramnaməsi, o deyil. Bəli. İndi bu münasibətlərdə də bu, yəni çözülmüş problemin və sonrakı postmünaqişə dövründəki məsələlərin həlli ilə bağlı baza sənədi, birinci baza sənədi, o belə deyək də, o hesablama nöqtəsi, o noyabr bəyannaməsidir. Yaxşı, onda Ermənistan desin, görək. O siz dediyində yaxşı dediniz. Bu harda yazılıb ki, burada bir Arçaq var. Yalnız hələ o bəyanla mən demirəm, ondan sonraki bütün sənədləri deyirəm. Rəsmi qaydada harda bir göstərilib ki, Arçaq var, oranın, nə bilim siz demişkən, o statusunun istisna olunması söhbəti var. Harda var o? Bax, məsələ bundadır. Əlbəttə ki, sən çox şey istəyə bilərsən. Yo, elə tələb qoyurlar ki, güya bunlara bunu verirlər. Yox, bəs mən onu deyirəm də sizə. Deyir, sənə bunu verən var ki, elə bilir, sən naz deyirsən. Bax, məsələ bundadır. Deyirlər, nə deyirlər desinlər, yenə deyirəm. Ortada sənəd deyilən bir şey var. Bu sənəd yoxdursa, qurtardı, o söhbətlər də yoxdur. Bəli. Cavanşir müəllim, nəsə demək istəyir? Buyurun, Cavanşir müəllim. Bax, sizdən soruşaq. İndi Ermənistan, belə deyək, bu şovları düzəldir. Bizim bununla paralel olaraq, misal üçün, ən son bilirsiniz, parlamentimizin sədri ilə Qazaxıstanda bir dialoq da yaşanmışdı. Orada nə demişdi Ermənistan parlamentinin sədri? Biz sizin şərtlərinizi qəbul edirik. Bəli. Şərtlərimizi qəbul edirsiniz, bəs bu nədir? Bu elədiyiniz bu nədir və belə deyək, hər mənada bizə qarşı təzyiq göstərmək cəhətlərinin bir mənası varmı? Yəni, belə deyək də, üstün olduğunuz vaxtda, işğal dönəmində alınmadı. Alınmaq perspektivi, sizcə bir ermənilər tərəfdən belə bir perspektiv var, Cavanşir müəllim? Yox, qətiyyən, əlbəttə. Mən bayaq elə, bayaqki çıxışımda da o məqama gəlib çatdıq ki, bugünkü görüşün əsas mövzusu sülh müqaviləsi bağlanmalı olan tezliklə imzalanması zəruri olan sülh müqaviləsi olacaq. Və bu sülh müqaviləsi üçün Azərbaycan tərəfindən təklif olunmuş, Ermənistana təqdim olunmuş 5 baza prinsipləri Ermənistan tərəfindən qəbul olunub, deyə bilərik artıq. Çünki Ermənistanın hal-hazırda hakimiyyətdə olan partiyanın, hərəkatın, nümayəndələri tərəfindən artıq onların Ermənistan üçün məqbul hesab edildiyi rəsmi şəkildə bəyan olunub. O cümlədən siz dediyiniz... Xarici İşlər Nazirliyi də Təhlükəsizlik Şurasının katibi də və o cümlədən parlamentin sədri Qazaxıstanda keçirilən parlament asambleyasının toplantısında da bəyan etdi. Və burada artıq iki ölkə rəhbəri arasında bu sülh müqaviləsinin tərtib olunması və imzalanması hazırlıq haqqında danışıq gedə bilər, söhbət gedə bilər. Və bu da əsas məsələdir. Çünki əsas məsələ... Əsas məsələdir. Bax, bu cür hərəkətlərlə sanki təzyiq göstərib nəyəsə nail olmaq istəyirlər. Amma anlamırlar ki, mümkün deyil. Doğrudur. Yox, Əlinar müəllim, amma bu siyasətdir də. Siyasət belə olur. Yəni, bir tərəfdə miting baş verir, bir tərəfdə təzyiq baş verir, digər tərəfdə hansısa müzakirələr gedir, üçüncü tərəfdə o sənədin hansısa bəndləri yazılır, dördüncü tərəfdə bu imzalanacaq. Yəni, bu şəkildə baş verir. Bu normaldır. Ermənistanda bu aksiyaların keçirilməsi də normaldır. Paşinyanın bu Azərbaycan tərəfindən təqdim olunmuş şərtləri qəbul etməsi də normaldır. Çünki regionun gələcəyi və xüsusilə
Azərbaycan-Ermənistan münasibətlərinin gələcəyi məhz bu sülh müqaviləsindən asılıdır. Əvvəlcə sülh müqaviləsi olmalıdır, daha sonra görüləcək işlərin yol xəritəsi artıq aydın olacaq. Bəli, danışım, mən doktor Şuay İlhan Açıqalın Türkiyədən bizə qoşulacaq. Şuay xanımın vaxtı çox az olduğuna görə xahiş etdi ki, onu tez efirə bağlayaq. Ona görə də həmən sözü ona vermək istəyirəm. Proqramımızda salamlayıram sizi. Şuay xanım, Ermənistan müxalifətinin İrəvanda bir yığıncağı toplantısı, indi mitinq adlandırırlar, təşkil olundu. Özdə kimlərdir bunlar, artıq siz də bilirsiniz. Hazır ki, hakimiyyətə, Paşinyana ən sərt müxalifətdə dayanan radikal qüvvələrdir bunu keçirən. Amma nədənsə həmin radikal qüvvələr Paşinyanın əslində, belə deyək, müəyyən mənada yardımına koşublar. Türkiyə türkçəsində desək. Nə deyirlər? 11 şart irəli sürüblər. Onlardan da biri Türkiyəmizlə Ermənistanın münasibətlərində erməni soyqırımı reallığını, ha belə Ermənistanın mənəvi irsinin daşıyıcısı olmaq hüququnu şübhə altına alacaq hər hansı razılaşmanı istisna etmək deyir. Və digər bənd də var. Biz Ermənistan və Artsaxın, Qarabağı böyle adlandırırlar. Uydurma bir addır təbii ki, müdafiəsi üçün toplanmış mitingin iştirakçıları ideoloji və siyasi fərqlərimizdən asılı olmayaraq Türkiyə-Azərbaycan tandeminin tətbiq etdiyi gündəmləri qəti şəkildə rədd edirik, deyir bu məsələdə. Bu cümlənin özü də onu göstərir ki, bu məsələdə Paşinyan bilavasitə bu mitingin təşkilatçıları sırasındadır. Buyurun, sözü sizə verirəm. Türkiyəmizdə bir şantaj elementləri var burada əslində. Türkiyədən fikir alaq. Elnar Bey, çok teşekkür ediyorum. Can Azerbaycan'ımızı ve tüm konukları sevgi ve saygıyla selamlıyorum Türkiye'den. Sizin de söylediğiniz gibi bu protestoları icra eden Paşinyan'a muhalif gruplar gibi görünüyor ama her seferinde Paşinyan iç siyasette sıkıştığı zaman bu muhalif grupların bir şekilde devreye girip Paşinyan'ı bu süreçten kurtardığını görüyoruz. Dolayısıyla da bu protestoların çok da masum olmadığını söylemek gerekir. Öte yandan da bu protestolarda ve söylenen 11 şartı siz de biraz önce dile getirdiniz. Bir kere bunun zaten kabul edilmesi mümkün değil. Türkiye ve Ermenistan'ın normalleşme sürecinde geçtiğimiz haftalarda yine sizinle bu ekranlarda konuşmuştuk. Özellikle Ermenistan hem Türkiye ve Azerbaycan'ımız arasında bir ikilik çıkarmaya çalışıyor. Hem de farklı yöntemlerle bu süreci yavaşlatmaya çalışıyor. Ama tabii burada kaybeden ne Can Azerbaycan'ımız ne Türkiye olur. Ermenistan her açıdan, ekonomik ve sosyal açıdan zaten çok büyük çöküşte olan bir ülke. Dolayısıyla bu normalleşme sürecinin en büyük faydaları onlara olacaktır. Biraz önce sizin vurguladığınız gibi bu sözde Ermeni soykırımı noktasında diretmeleri bu kabul edilemez. Ve belki de son bir cümle şunu söylemek gerekir. Can Azerbaycan'ımızın imza atmadığı hiçbir şeye Türkiye olarak imza atmamız mümkün değil ki. Sayın Cumhurbaşkanımız da Sayın Aliyev de bunu defaatle vurguladı. Türkiye ve Can Azerbaycan bu süreci birlikte istişare halinde yürütüyorlar. Evet, görünür ki bunlar Azerbaycan-Türkiye münasibetlerini iyi okuyabilmemişler hocam. Yoksa iyi okusaydılar bu siz dediğiniz o en son cümle ki var idi onu yaxşı görərdilər və başa düşərdilər. Digər tərəfdən də, yəni bunlar bu tələblərlə, bu 11 cümləlik tələblərlə, belə deyək, özlərini elə göstərmək istəyirlər ki, sanki bunlardan münasibətləri normallaşmağı biz xahiş edirik. Yəni ki, bunlar da imtina edirlər. Hocam, böyle bir şey var mı? Yoxsa bu xahişləri əslində Ermənistanın özü, belə deyək, bəlkə də başqa ölkələrdən, ölkələr vasitəsilə də müəyyən qapalı toplantıların özündə də o xahişləri əslində, o yalvarışları bildirirlər. Yəni, biz bunu belə müşahidə edirik. Siz nə deyərdiniz? Evet, Elnar Bey, bence de öyle. Çünkü bunlar farklı zamanlarda, farklı şekillerde bunu ısrarla dile getiriyorlar. Bu da çok da normal gözükmüyor açıkçası sizin de vurguladığınız gibi. Evet, teşekkür ederim Şuay Hanım size. Şuay Nilhan Açıqalın, doktor Türkiye'den qonağımız oldu. Müvəffəqiyyətlər arzuluyoruz. Çok sağ olun bağlantıya qoşulduğunuza görə. Hikmət müəllim, siz nə deyərdiniz? Bax, əslində bu tələblərin özü burada çıxışlarınızda həmkarlarınız bildirdi. O cümlədən Şuay xanım da bildirdi ki, yəni Ermənistanın baş nazirinin həm də sıxışmasından irəli gəlir. Yəni həddən artıq təzyiqlər var və o təzyiqlər də təkcə Ermənistan daxilindən deyil. O cümlədən diasporadan da bu təzyiqlər var. Misal üçün ən son Los Angeles'da bilirsiniz. Böyük bir toplantı, miting keçirdilər və bildirdilər ki, Paşinyan bu məsələlərə
məsələlərdə belə deyək, müsbət addımlar atmamalıdır. Bax, bu cür görünür. Siz necə görürsünüz? Bilirsiniz, mən düşünürəm ki, hər şeydən öncə bu cəhətlər Paşinyanın yenidən Rusiyanın arxasından iş çevirmək cəhətləridir və düşünürəm ki, bu heç Rusiyanın da diqqətindən yayınmır. Bu məsələnin bir tərəfdir. İkinci tərəf ondan ibarətdir ki, 44 günlük müharibə başlayandan bəri bu vaxta qədər bütün təşəbbüslər regionun yerli aktorları tərəfindən həyata keçirilibdir. Rusiya, Azərbaycan, Ermənistan nə qədər bu təşəbbüslərə regiondan kənar aktorları cəlb etməyə çalışsa da baş tutmayıbdır. Və nəhayət, regionumuzdan kənarda olan aktorlar belə bir təşəbbüs üçün hesab edirlər ki, bir tarixi fürsət əldə ediblər. Bayaq dediyimiz kimi Avropada fransız tandemi, Amerika Birləşmiş Ştatları, yəni köhnə terminlərlə desək, köhnə ATƏT-in, köhnə Minsk qrupunun həmsədirlərindən o ikisi. Və burada bir revanş götürmək məqsədi güdürlər Azərbaycana qarşı. Çünki bayaq hörmətli həmkarım Sahil müəllim qeyd elədi ki, birinci Brüssel görüşünün nəticəsi nə oldu? Sənəddən nə yazılırsa yazılsın, oldu ki, Paşinyan qayıtdıqdan sonra müştərəfli müqavilədə üzərinə götürdüyü nəqliyyat, avtomobil nəqliyyat yolu kommunikasiyasının açılmasından imtina etdi. Bax, bu oldu. Buna görə də Avropa siyasəti çox təhlükəlidir, dostlar. Bunu mütləq diqqətə almaq lazımdır. İndi isə gözümüzün qabağında dərin düşünülmüş bir ssenari var. Bir spektakl var, bir teatrlaşdırılmış, bir ucu Amerika, bir ucu Ermənistan, bir ucu Avropa, bir səhnə var. Biz bu səhnədə oynamağa məcburuq. Çünki niyə? Dediyimiz tərəflər beynəlxalq münasibətlərin real güc mərkəzləridir. Hesablaşmalıyıq. Amma bununla bərabər həm də öz mövqeyimizi müdafiə etməyi bacarmalıyıq. Baxın, İndi tez-tez göstərdiniz o kadrlarda. Sarkisyan oradadır, meydandadır. Niyə o meydana çıxıbdır? O görürsünüz mü? Elə belə çıxmazdı əlbəttə ki. Biz bilirik ki, burada qərbdən gələn təşəbbüslər, erməni lobbisindən gələn təşəbbüslər, erməni diasporasından və erməni pərəz mərkəzlərdən başda Fransa olmaqla gələn təşəbbüslər sayəsində çıxıblar. Və bu dediyiniz 11 Əgər onları dediyiniz dairələr ora çıxardıblarsa, bu siyasi ölüdən burada bildirildi artıq. Yox, hükmətdən çox doğru bulur. Bütün məsələlər tək elə o dediyi kimi mən. Siyasi ölünü bax, görürsünüz necə xortladılar, bax, elə xortladılar. Ona görə də, baxın, meydanda söylə, o 11 maddədən bir nədən ibarətdir. Ermənilər o son 17 ayın şoku müddətində, yəni müharibədən sonraki artıq 17 ay keçibdir, müstəqil bir ideya, bir fikir, irəli sürə bilmirdilər. Çünki şok vəziyyətindədir Ermənistan cəmiyyəti. İndi bugün onlara ideya veriblər, görürsünüzmü? Deyirlər ki, ideoloji fərqlərimizə baxmayaraq, siyasi dünya görüş fərqlərimizə baxmayaraq, milli məsələdə biz bir-birik. Bax, bu nəhayət ermənilərin qərb vasitəsindən yenidən təşkilatlanmasıdır və ona görə də bu səhnəni bu cür oxumaq lazımdır. Yenə deyirəm, Azərbaycanın və Türkiyənin əli bir qədər zəifləyərsə, siz görün, həmən o dediyiniz o meyitlər, siyasi meyitlər necə bir güclü aktorlara çevriləcəklər. İkinci məsələ nədən ibarətdir? Ermənistan cəmiyyətinə və siyasətçilərinə impulslar ötürürlər ki, bir az da səbirli olun, prosesi bir az da uzadın, baxmayaraq iqtisadi çətinliyiniz var. Təqribən bir il sonra regionda Türkiyədə hakimiyyət dəyişikliyi ola bilər, qərb yönümlü siyasətçilər hakimiyyətə gələ bilərlər, Türkiyə-Azərbaycan münasibətləri fərqli ssenari üzrə inkişaf edə bilər ki, imperialist qərbin məqsədlərindən bir də ondan ibarətdir. Belə olanda Azərbaycan təklənə bilər və yaxud gözləyən görə Ukrayna müharibəsinin sonlayına nəsələnir və s. Ona görə də o düşmən sudan da ayıqdır. Bax, bu cür oxumaq lazımdır və bu səhnələrə, bu kontekstdə real qiymət vermək lazımdır. Mən düşünürəm ki, və Azərbaycan cəmiyyətində əminlik var ki, hər birimiz dəqiq bilirik ki, bax, bütün bu ssenariləri, bu teatrlaşdırılmış siyasi səhnələri, dünyada baş verən bütün siyasi prosesləri, Müzəffər Ali Baş Komandanımız hamıdan yaxşı görür və yaxşı da oxuyur. O da və nəyi, necə və nə vaxt edəcəyini də hamımızdan yaxşı bilir. Ona görə də Brüssel görüşlərindən biz arxalanırıq. Qaldı ki, o 5 baza prinsip əsasında sülh danışıqlarına başlanılması doğrudur. Bəyən müsbət impulslar eşitmişik biz. Bunlar nədən ibarətdir? Deyirlər ki, biz ərazi iddiası və ərazi avtonomiyası istəmirik Azərbaycanın Qarabağ bölgəsində yaşayan ermənilərə, amma heç olmasa avtonom bir status verilməlidir, bir hüquq verilməlidir. Bilirsinizmi? Bunun özü belə. Bu şərtlərdə elə deyil mi? Bunun özü belə, bəli. Bu şərtlər ki, 11 şərt irəli sürdürür. Şərtlər yox, amma ayrı-ayrı siyasətçilər səsləndirirlər və bu gələcəkdə bu tələblərin də şərtlərə çevrilməsi mümkündür. Çünki biz ermənilər siyasətçilərlə tərəfindən sabit ardıcıl mövqe görmürük. Hər gün dəyişir bu şərtlər. Elə 5 baza prinsipi olanda birinci reaksiya necə oldu? İndi deyirlər ki, qəbul edirik. Dedilər ki, yox, bu natamamdır və burada
status məsələsi gündəmə gəlməlidir, Qarabağdakı vəziyyət, Ermənicbasının vəziyyəti nəzərə alınmalıdır və s. Ona görə də mən düşünürəm ki, biz bütün bunları nəzərə alaraq öz diplomatik strategiyamızı müəyyənləşdirilmişik və Azərbaycan Prezidenti əmirəm ki, bax, bütün bu şərtlər içərisində elə bir üstün mövqeylə gedir ki, Brüsselə, orada Azərbaycanın argumentlərdən hamı hesablaşmalı olacaq. Bəli, yer gəlmişəm, ben yenə təklif eləyərdim prezidentimizdən bir iqtibasa baxaq. Məhz sizin dediyiniz məsələlərlə əlaqədar mövqeyimizi açıqlamışdı. Buyurun, sonra davam edək. Bizim təqdim etdiyimiz 5 prinsip beynəlxalq hüquq normalarını, yaxşı beynəlxalq davranışı əks etdirir. Necə deyərlər, biz burada velosiped ixtira etmirik. Bütün bu prinsiplər istənilən ölkələr arasında dövlətlər arası münasibətlərin təməl prinsipləridir. Qarşılıqlı olaraq ərazi bütövlüyünün və beynəlxalq sərhədlərin toxunulmazlığının tanınması, daha sonra sərhədlərin delimitasiyası. Hesab edirəm ki, bunun əsasında Qafqaza sülh gələcəkdir. Biz bunu istəyirik. Biz 3 Cənubi Qafqaz ölkəsi arasında Cənubi Qafqazda fəal əməkdaşlıq üçün potensialın olduğunu görürük. Və hesab edirəm ki, bu nəinki bu ölkələr üçün, daha geniş region üçün önəmli olacaq. Əlbəttə ki, bütün bu məsələləri çox ehtiyatla və vaxtında həll etmək lazımdır. Bəli, Salman, onu çox qısa, hörmətli işbaşlarım, vaxtımız azdır, çox qısa buyur. Çox gözəl məqamlara toxundu, tam razıyam, amma bir dənə təklifim var. Gəlin, elə sizə də normalim. Biz onları, Sarkisyanları, gəlin siyasi meyitləri adlandırmayaq. Belə deyək də, siyasi hərəmlər adlandıraq, dırnaq arası. Çünki niyə? Baxın, həmişə bilirik də, bu Səhranın və Bəyaz Günəşi filmində bir yaxşıdır, bu arvadıdır, bu sahib. Baxın, Amerika Birləşmiş Ştatları Sərkisyanın özü qərbə az işləmirdi, Rusiyadan asılı olduğu halda da. Axırda qərb dedi ki, yox, sən Rusiyanın hərəmisən. Və Paşinyan dedi ki, yox, mən sizin sevimli hərəminiz olacağım. Əşi, qərb bunu gətirdi hakimiyyətə, sonra baxdı, yox, elə bu da getdi Rusiyanın hərəmi oldu. Yəni ki, konkret olaraq onlardan heç nə seçilmədi. Bax, indi əslində o qərbdəki qüvvələr var. Hicabdan çox gözəl belə təhlil verdi ona, şərh verdi. Həmin o qüvvələr indi başlayıblar, yaxşı, hərəmxanadan görə o köhnə hərəmlərdən kimi gətirək. İndi bu and içsin ki, bu bizim hərəmimiz olacaq, Rusiyanın hərəmi olmayacaq. Bax, bu dəqiqə həmin oyun gedir orada. Bəli. Cavanşir müəllim, burada həmin bu miting şousunda Çauşeski xatırladıldı və s. Yəni, burada sizcə Paşinyana qarşı bir terror edərik, səni öldürərik, aradan götürərik bir elementlər var mı? İndi mən rejissordan xahiş eləyərdim, o kadrlar ki, olmuşdu Ermənistan parlamentində, onu da təqdim etsin. Yəni, hər halda yəni, bunu da həmin o belə deyək, görüntüləri də, o hadisəni də Paşinyana xatırlatmaq meyilləri var. Bak, görürsünüz, bu... Hey, bax, bu həmin eyni hadisəni, çünki ermənilərin bu artıq ənənəsidir də terror, siyasi terror ənənəsidir. Gözləyə bilər mi Paşinyan? Ümumiyyətlə, ermənilərin terror tarixi və terror ənənəsi hamı yaxşı məlumdur. O cümlədən elə bugün meydanda duran ermənilərin özlərinə də. Və xüsusilə bu səhnənin təşkilatçıları bugün Çauşeski səhnəsi təşkilatçıları bugün həmin meydanda aksiyalar keçirirlər. Hey. Və ona görə də onların bu səhnələri Paşinyana xatırlatması təsadüfi deyil. Yəni, bu hadisəni onlar özləri törətmişdilər. Bu nə zaman baş vermişdi? Bu da o zaman baş vermişdi ki, Ermənistanın o zamanki hökumət rəhbərləri ilə Azərbaycanın rəhbərləri arasında hansısa bir danışıqlar artıq müsbət istiqamətə yönlənməkdə idi. Və o anda bu terror aktını o zaman 99-cu ildə törətdilər Ermənistan parlamentində. Amma bütün bunlar mənasız və əhəmiyyətsizdir. Çünki artıq Qatar gedib, yəni 30 il ərzində ermənilərin çıxartdıqları bu oyunlar, onları elə bir dalana diriyib ki, burada geri yol yoxdur. Burada nəyinsə yenidən nəsə əldə etmək şansı ümumiyyətlə yoxdur. Yəni indi ona görə sülh müqabiləsinin imzalanması bir tərəfdən bütövlükdə region üçün, dünya üçün maraqlıdır. Digər tərəfdən Azərbaycan bunda israr edir, çünki münasibətləri normallaşdırıb bölgədə əməkdaşlığı daha da inkişaf etdirmək lazımdır. Amma sülh müqabiləsi əslində hamıdan daha çox Ermənistana lazımdır.
Bəli, Canışı mənim, təəssüf ki, vaxtımız çox az qalıb. İndi biz Brüsselə bağlanmalıyıq. Avropa təmsilçimiz Elzar Ağayev bizimlə bağlantılıdır. Elzar, buyurun, sözü sizə verirəm. Hansı ən son yenilikləri prezidentimizin Brüsselə səfəri ilə əlaqədar bizim tamaşaçılarımıza çatdıra bilərsiniz. Amma həm də nəzərə alın ki, cəmi 2 dəqiqəniz var. Buyurun. Salam Elnar, sizi də salamlayıram, studiyamızın qonaqlarını da salamlayıram. Bəli, Brüsseldəyik. Bugün burada Azərbaycan və Ermənistan dövlət rəhbərlərinin görüşü gözlənilir. Artıq Azərbaycan prezidenti cənab İlham Əliyev Brüsselə çatıb və Belçika mətbuatından öyrəndiyimə görə, oxuduğuma görə artıq Nikol Paşinyan da buradadır. Təxminən yerli vaxtla saat 4-də, Bakı vaxtla təxminən saat 6-da bu görüşün baş tutacağı gözlənilir. Təbii ki, görüşün gündəliyi məxfi saxlanılır. Daha sonra məlumatların, açıqlamaların veriləcəyi gözlənilir. Elnar, ona görə də qeyd edim ki, əlavə məlumatlar olarsa biz sizə çatdırmağa, tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Söz sizdədir, başqa sualınız varsa cavab verə bilərəm. Bəli, yox, sizə uğurlar arzuluyuruq. Yəqin ki, növbəti proqramlarımızda siz tamaşaçılarımızı daha ətraflı məlumatlandıracaqsınız. Uğurlar sizə, Canışı mənim, siz davam edə bilərsiniz. Vaxtımız amma çox azdır. Bəli, bugün söhbət gedən sülh müqaviləsi əslində hamıdan daha çox Ermənistana lazımdır. Çünki Ermənistan bu 30 il ərzində apardığı siyasət nəticəsində artıq elə bir vəziyyətə gəlib çıxıbdır ki, hal-hazırda Ermənistanın bir dövlət kimi reytingi, məsələn, Gürcüstandan qoparılmış kvazi dövlətlər Cənubi Asetiya və ya Abxaziya statusundadır hal-hazırda Ermənistanın özünün. Baxmayaraq ki, rəsmən, formal olaraq müstəqil dövlət adlanır, amma müstəqillikdən heç bir əsər əlamət qalmayıb artıq. Bu 30 il ərzində bunlar gəh Rusiyaya, gəh Avropaya, gəh Amerikaya istiqamətlənə və hər üç güc mərkəzi arasında oyun apara-apara sonda gəlib belə bir dalana dirəniblər. Və bugün Ermənistanın xilası məhz Türkiyə və Azərbaycanın əlindədir. Əgər Azərbaycanın tələblərini uyğun olaraq sülh müqaviləsi imzalanacaqsa, o zaman həm Türkiyə, həm Azərbaycan öz qapılarını onlara aça bilər. Bəli, çox sağ olun Canışı mənim, təşəkkür edirəm, bilirəm, sözünüz çoxdur bu məsələ və mövzu çox maraqlıdır, sizə uğurlar arzu etmək istəyirəm. Əziz tamaşaçılar, və məlumdur ki, Brüsseldən müəyyən mənada gözləntilər var və orada aparılan danışıqlar da sözsüz ki, bölgəmizdə yaxın perspektivdə gedəcək proseslərə, o cümlədən geosiyasi proseslərə də öz təsirini göstərmiş olacaq. Müzakirələrimizdən isə belə qənaət hasil oldu ki, Azərbaycanın mövqeyi qətidir və həmin mövqeyindən Azərbaycan dövləti indiyə qədər apardığı siyasətlə də sübut edib ki, geri çəkilmək niyyətində deyil. Beləliklə, əsas məsələ tokşousuna baxdınız. Sağ olun, gəlin görüşərədək.